Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Ermeniler üssümüzü ele geçirip üstteki tüm askerlerimizi öldürdüler. Üssümüzü geri almalıyız. Bizden önce kim başarısız oldu? Geriye kalan tek umut biziz. Hadi gidelim. Salam. Trig Interceptum kanalına baxırsınız. Marun Berets 2030 oyunudur. Ve ermenler bazamızı ele geçirip biz gidip bazanı təmizləməliyik ermenlerden. Yani devam edirik. Yəqin ki yanımda Mustafa var da, yəqin ki məni tək göndərməyiblər bazaya. Və ümumiyyətlə bir dənə bazanı ermənilər uğrayıbsa niyə iki dənə əskər göndərirlər? Mənə maraqlıdır. Yəqinən güclü əskərlər bizik də. Üssə hardadır? Mən hardan bilim? Düzmü gedirəm vabşi ümumiyyətlə üssəyə? Bu nədir? Bu nədir ala? Bıy. Üssü orada delmiş. Deyersen geldim çatdım. Aa, bu üsse, bu baza. Şey, gedib o xalanın oğlunu tapıb gətmiş diye başlamışdı. Baza odur, bazadır. Aa, bu nədir burada? Yanır. Nəsə. Hava yanır. Niyə? Yani bunlar ermənilər dindi. Bunlar əzmi olur. Ya, olmur. Mustafa, yanımdasan? Ha. Mustafa yanımda, ölümsüz Mustafa yanımda. Bayınım, ben bunları görmürəm. Bunlar qapqaradılar. Hava da qaranlıqdı. Mən bunları nətər görüm indi? Oy, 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 oy. Gedək. Bu, bu, bu Oğraşistanın bayrağı burdadır. Gözdə görüm. Gözdə görmə, o bayrağı yox eləmək lazımdır orada. Onu nətər yandıraq. Şöylə bu. Dayan, mənim canım niye gedir? Gördünüz o can getməyini? Nəsə elə bir bizsiz pulimiyot səsidir ama güllənin özünü görmürəm. Bak yenə bax. Yani pulimiyot səsidir ama pulimiyotun özünü görmürəm, eşitmirəm ümumiyyətlə. Eşidirəm elə böyle pır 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 eləyir nəsə belə pırrrr. Pulimiyotun gülləsiz adı yoxdur. Belki yuxarıda pulimiyotçu var. Ağılma gələn ilk şey o deyə yuxarı çıxıram. Bu iş. Bu ne de? Minigun var burada. Bu başa çıkma. Bu yeni növ stealth minigandı. Güllə atmadan can aparır. Bu neler olur? Aha, ikincisi de oradadır. Makineli tüfeği ele geçir. He. Anladım. Ben de deyirəm ne de öyle fır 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 canım gelir. Fır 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 fır. Buradan düşsəm ne olar? Heç sənə. Çünkü ben süper əskərəm. Sen oradan çıxdın? Mən də sakitcə konsentrasiya olub gedirəm. Qaldı bir dənə bu. Bunu da bir dənə hack eləyək. Ələ keçirək. Bilirəm yapa biliriz yapmağına. Prosta düşmanları öldür. Düşmanlar hansı tərəfdən gəlir? Aha. Buy, ona bax. Gəlirlər qarışqa kimi. Özü bunu var nə sürət dedilər. Naruto. Orada bir dənə Naruto. Buy. Buy. Buna baxın Mustafa bunlarla necə dalaşır. Mən sizə demişəm Mustafa ölümsüzdür. İyi çıxardık adamım. Şimdi bayrağımızı direyə as. Brat, sən çıxardın. Mən heç nə eləmədim. Mən prosto baxdım. Vabşi bu pol əskisini kim bura asıbdı? Bunu dəyişməyə salmaq lazımdır. Komutanım güzel haber. Üssü başarıyla ele geçirdi. So, qaytardıq bazanı. Yoxsa ta ki bu baza deyilmiş bizim bu əvvəlki oyundakı baza. Hadi sür. İskender füzelerinden önce orada olmalıyız. Aha. Bu hidrolik baraj bizim üslerimiz dahil. Şehrin elektriğinin %70'ini karşılıyor. Eğer baraj yok edilirse tüm köy su altında kalır ve bizim bu enerjiyi kaybedeceğiz. Aha, yazıcı barajına git. Baraj nədir bilmirəm, rəylərdə yazarsınız. Burası baraja, baraja gedirik. Baraj nədir bilmirəm yani. Baraj, baraj. Belki suan barıdır, nə bilim. Çünki elektrik falan gördüm. Belki odur. Ağılma gələn ilk şey odur. Və İskəndər raketleri falan deyir. Də başa düşmədim. Kim hara atırlar, nə tərə atırlar.
Mənim ağlıma ilk gələn şey oldu ki, su anbarını İskəndərlə partlatmaq istəyirlər. O, onu gedir qarşısını almağa. Görəsən düz tapmışam. Bu maşının nitrosuz adı yoxdur. Shift vuranda uçmur. Mənzərə qəşək dağ. Oh. Dağın içini görürəm. Gəlin elə eləyək ki, o tərəfi görmədik. Mənzərə çox zordur. Bir dənə fikir verin. Mən qavaqda kəsə düşməyə yer axtarıram. Yer görürəm. Getdik. Buyur. Salam, biz gəldik. Buyur. Bu oyun məni sındırır da. Düşmanlar biraz uzaqda. Sənlə düşman arasındakı mesafeyi hesaplamayı unutma. Sniper verdilər bizə. Sən öl. Deyir məsafə... Oho. Snowar sizə burada. Aha, düşmanları öldür. Hangi düşman? Ağaç? Yox, da orada bax. Qəşək. Getdik. Anlaşılan hainler artık Ermenistan'la birlikte çalıştığını gizlemiyor bile. Buraya açık açık Ermenistan ordusunun füzeleriyle geldiklerine göre füzenin sürücülerini vur. Oha. Durdurmana durduraq da ama bilsem hardadılar bunlar. Ben bunları çətin vuram buradan Murat. Başa düşürəm qəhrəman olmaq falan xilas eləmək hər yeri ama nə bilim məsafə zat hesablayaq da işini gözdə. Oh, sən öldəydi. Nətər vurdum hələ. Şu. Mən bayaqdan koram. Görmürəm buradakı 400 metr yazıbdı hədəfə. Bayaqdan burada 600 metr, 600 metr vurmağa çalışıram. Təbii ki, gev çatası deyil. Bazamızı ermənilərdən xilas eləyəndən sonra komutan bizi çağırdı mükafat eləmə verməyə. Hə? Acil durum daha var. Tabii ki acil durum var sen. Adamın işi tehdit altında. Aha. Onunla konuş. Aha, yaxşı. Gedək. Konuşalım, həll eləyəcəz bu konuyu. Yerli göklü dibli həll eləyəcək konuyu. Getdi, mənim sevimli maşınım, sehirli maşınım, daşın qayanın içindən çıxan, yolları kəsə düşən maşınım. Deməli biz getməliyik burada yazıcı bey. Yazıcı beyin evinə getməliyik. Yazıcı beyin evi bizim bazamızın yanında nə gəzir bilmirəm təbii ki. Yəqin yazıcı bey nəsə önəmli adamdır ki bizim bazanın yanında ev tikdirib özünə. Yazıcı bey, yazıcı bey yardasız. Yazıcı bey terminatı... Ne olur hemen yardım edin. Yaxşı, yardım edəlim sənə. Yazıcı bey nə deyir? Yazıcı beyin fabrikasındakı düşmanları öldü. Aa. Yazıcı bəyin zavodunu qorumağa gedirik. Başa düşmədim. Özəl zavodu nə vaxtdan bəri dövlət əskərləri qoruyur? Belə şey də var. Mənim xəbərim yoxdur. Salam, qapını açın. Niyə boyunda heç nə qırılmı? Niyə boyunda maşından hər şey güclüdür ha? Niyə ağaclar, adamlar, nəm kollar, hər şey güclüdür maşından? Xeyr ola. Düşmanlar, düşmanlar. Çubuk, çubuk, çubuk. Abta gəldi bax. Salamatçılıqdır. Yaxşısan. Oo, bunlar niyə belə eləyir? Bunlar niyə belə eləyir? Ay, dostların niyə belə eləyir? Yaxşı, yaxşı. Pul verəsən bəlkə mənə. Bəlkə pulu verəsən. Çantayı yazıcı bəyə götür. Deyəm, mən niyə piyada götürürəm ki? Maşınım var, maşınla götürüm də. Mustafa, gəl. Əyləncə bitdi. Hələ indi gəlir ya da uğraş. Yəqin bayaqdan maşından düşəmirdi. Remeni nətər bərk bağlayıbsa maşından düşəmiyib. Oh, Mustafa'nın teleportu var cibində, bizim xəbərimiz yoxdur. Mən maşına minirəm, oyca maşındadır. Parayı gətirdik. Oh. Çox sağ olun beylər, çox iyi ki varsınız. Beylər, nədəsiniz? Hə, Mustafa cavab verir. Aha. Yaxşı, deyir bazaya qayıtma, get kəndə. Yazıcı bəy, çox sağ olu, adam cibinə qoya bilmir, başa düşürsüz. Çox sağ olunan uşağa pampers almaq olmur. Çox sağ olunan dolanmaq olmur, başa düşürsüz.
Gedək köyə. Köydə deyir hainlər var. Hainləri məhv eləməyə gedirik. Deyən gözdə ay oyunları səhv saldım. Drift. Drift yox. Komutan axı ağzında dedi ki, qayıtmayın bazaya. Mən də qayıdıb bazaya gəlmişəm. Alaldı. Hop, gördünüz? Sehirli maşın daşın içindən keçir. Daşın içindən keçir amma taxtaya gücü çatmır məsəl üçün. Ya adam vurub öldürmək olmur. Hop, kəsə düşmək olar burdan. Təbii ki olar. Da belə gəlirəm. Ha! Ay da. Yox. Ay düzəldi. Şükür bunu düşünüblər. Halal olsun. Düşmənlər indi a**t eləyəcək ki. Maşın dağı aşır, təpəni aşır gəlir. Salam ələk. Düşmandan nətər gəlibsə ağzı açıq qalıb bunda. Kriptolarım? Eğer cüzdanların şifrelerini söylemezsek bizi öldürmekle tehdit ettiler. Lütfen saklandıkları yeri bulun. Bıy. Tamam Hakan. Şimdi bunların nerede saklanıyor bulalım. Bunların bitcoinlerini uğrayıblar diye. Getmeliyiz bunları mağaradan tapmalıyız. Hayatımızı tehlikeye atmalıyız. Nedir nedir bunların real olmayan şey rəqəm pullarını oğurayıblar deyə, kripto valyutanı oğurayıblar deyə. Mağarayı bul. Aha, mağarayı bul. Demək asandır, bir işarədən zaddan qoyun ki mağara falan yerdədir, biz də gedək də o tarafa. Görən buralarda var mağara haradasa yaxında. Ay yox, hekayəyə bax da, sən canım, mən ölüm buna bax da. Yəni, kripto valyutasını oğurayıblar deyə gedirik terörist tapmaq. Hə, indi qəşək sual, mağara haradadır və mən bu görevdən nə tər imtina edeyim? Mən özümü kripto valyutaya görə, ay görevi təkrarla yox. Mən özümü kriptovalyutaya görə təhlükə atmaq istəmirəm, ya açığı deyim. Elə bomba kimi də deyib oyun, mağarayı bul. Mağarayı bul. Amıqlar, mən mağarayı burada hardan bulum bax. Hansı istiqamətə sürüm ki mağara tapılsın. Oyuna geri qulaq asardı mən vaxtımda. Bəlkə də oğlan deyirdi, hardadır mağara. Belə məntiqlə yanaşanda, oy. Məntiqlə yanaşanda maşın belə eləməməlidir, başqa məsələ. Mağara dağlarda olur, qayalıqların arasında olur, nə bilim. Belə amma yerdə də ola bilir, ay içinə bəhməz. Ay yox, yerdə olanda o şey olur quyu. Bizə yazan mağarayı bul, deməyib quyu bul. Ay sənin bitcoinlarına pox, mən indi sənin hardan tapım bu mağarasını? Siz başa düşürsünüz, mağara liboy yerdə ola bilər. Mən ya prosa özümüzü öldürmək də olmur, öldürərdim, restart verərdim. Zato maşınımız get-gedə sürət. Maşın get-gedə sürətlənir, bilmirəm necə işləyir. Düz yolda sürətlənmir, amma belə dərə təpədə sürətlənir. Mənim ümidim odur ki, qavaqdadır mağara, bax o tərəflərdə. Mağara, hardasan? Bu mağara lüboy yerdə ola bilər. Bu hara gəlir çıxmışam mən? Şimdi köpəklər nərdə saxlanıyor bulalım. Şehirde 3 tane mağara var. Hangi mağaradalar bulmalıyız? Ay içine behmez. Ay içine behmez. Ağzında deyir de deyir şehrin içinde 3 tane mağara var. Onlardan birinde deyip. Vay böyle. Aa mağara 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 harda olabilir? Camatın hayatında. Aa bir tane burada var mağara. Bunda nesel gördüm çünkü. Xan... Thank you. Mənim wallet adresim nə? Thank you. Nə? Mənim wallet adresim deyir budur. Niyə edirəm sən wallet adresini? Ya mən mağara hardan tapım burada həyətdə? Aha. Açıq ev. Boş ev. Və heç nə yoxdur içində. Bomba kimi. Yəni də boş evin içində nə olacaq? Mən prosto ümid edirəm ki, mağara haradasa kimisə həyətindədir. Axala, mağara haradadır bilmirsən? Ayda! Ayda! Ayda çıxan buram. Özümü təliyə saldım, çıxan buram. Mustafa, badımcan kimi susma da nə olar? Bir dənə gəl göstər də bizə, gör harada ola bilər mağaralar. Heç bir ip ucu da yox deyək ki, mağara bax burada ola bilər. Daşların üstündə də çıxa bilmirəm. Ay kişi, əskərsən, burdan bura tullanamırsan sən? Biz dəqiq düz başa düşmüşük şəhərin içində mağara söhbətini. Şəhər vəbşə buradır. Bura köydə axı.
Heç bir fikrim yoxdur. Ay Mustafa, kömək elə də sən canı. Nə bilim, mənim səbrim buraya qədər. Mağarayı bulmadım, əskərlikdən qaçdım. Vsyo, bu qədər. Bu bölümü burada bitirirəm, çünki açığı tapa bilmədim. Mağara hardadır, şəhər hardadır. Bütün buraları hər yerə eşitdim, eşələdim, tapa bilmədim. Heç bir orientir də yoxdur ki, bu istiqamətə get, septim tapasan. Ona görə artıq bu oyunu burada kəsirəm, bitirirəm. Axotum olsa təbii ki, qaydaram nə vaxtsa. Amma indiki halda bilmirəm nə qayrım, ona görə elə buradaca dayandırırıq. Sağ olun, növbəti videolarda görüşənə dək.